Bakı metrosunda istismar müddətini başa vuran tunel və stansiya ventilyatorları müasir tələblərə cavab verən yeniləri ilə əvəzlənib. Müqayisədə yeni ventilyatorlar daha güclü və məhsuldar olmaqla quraşdırıldığı stansiya və tunelləri 2-3 dəfə artıq təmiz hava ilə təmin edir. 2019-cu ildən Bakı metrosunda təbii havalandırma ilə bağlı demper sisteminin tətbiqinə də başlanılıb. Quruluşu sadə görünsə də bu mexanizmin gördüyü iş olduqca mürəkkəbdir. Təzə ventilyatorlarımız yağın baş verən vaxtı axından sormaya çevirmək üçün cəmi 32 saniyə vaxt lazımdır. Köhnə ventilyatorlarımız üçün o 9 dəqiqə vaxt lazım olurdu. Bizim 23 ventilyatorlarımız dəyişilib, təzə stansiyalarımızda da yeni ventilyatorlar qoyulub. Daha yüksək gücü ilə, yəni 160 kilovatlıq ventilyatorlardır. Stansiyalarda quraşdırılan sistemlər qatarların hərəkətindən, porşin effektindən yaranan hava kütləsinin stansiyalara bərabər paylanmasını təmin edir və bunun nəticəsində onu qeyd edə bilərəm ki, 2019-23-cü illər arasında apardığımız monitorinqlər göstərir ki, yeni ventilyatorların, yeni sistemlərin tətbiq olunduğu stansiyalarda 3 dərəcəyə qədər müsbət nəticə əldə olunub, yəni xüsusən yay aylarında havanın hərarəti 3 dərəcəyə qədər aşağı düşüb. Daha 2 ventilyator Əhmədli Həzi Aslanov və Qara Qarayev neftçilər stansiyalarında quraşdırılacaq. Əntiqə Fərəcova, Zardadaşov, ASTV xəbər.